Sərnişindaşıma qaydalarını kobud şəkildə pozan 172 nömrəli müntəzəm marşrut xətti ilə bağlı ciddi tədbirlər görüləcək. Bu barədə Oxaz açıqlamasında Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev məlumat verib. O bildirib ki, avtobusda normadan artıq sərnişinin daşınması qadağandır. Ayşən LTD şirkətinin müvəqqəti istismarında olan 172 nömrəli müntəzəm marşrut xətti üzrə yayılan məlum video görüntü tərəfimizdən araşdırılıb. Qeyd edim ki, məlum məsələ ilə bağlı qanunvericilik çərçivəsində xətt üzrə müvəqqəti istismarçı Ayşən LTD şirkəti barəsində çox ciddi tədbir görüləcək. Bu barədə ictimaiyyətə də məlumat veriləcək. Normadan artıq sərnişinin daşınmasına yol verilməsi ciddi narahatlıq doğuran məqamdır. Ölkədə xüsusi karantin rejimi tətbiq edilən gün sərnişin daşınma fəaliyyəti ilə məşğul olan hüquqi və fiziki şəxslərlə görüş keçirilib. Bir daha onlara mövcud vəziyyətdən irəli gələn tədbirlər barədə tapşırıqlar verilib. Xüsusilə gündəlik xəttə çıxan avtobusların sayının sərnişin axını və mövcud epidemik vəziyyəti nəzərə almaqla təmizlənməsi tapşırılıb. Bakı Beynəlxalq Dəniz Ticarət Limanı QSC, Prezident İlham Əliyevin 19 mart 2020-ci il tarixli Azərbaycan Respublikasında əhalinin sağlamlığının qorunması və koronavirus infeksiyasına qarşı mübarizənin gücləndirilməsi ilə bağlı tədbirlər haqqında fərmanına əsasən yaradılmış koronavirusla mübarizəyə dəstək fonduna dəstək olub. Bakı limanı qlobal pandemiyaya çevrilmiş koronavirusa qarşı mübarizənin daha da gücləndirilməsi və vətəndaşların sağlam həyat tərzinin qorunması məqsədi ilə qeyd olunan fonda 100 min AZN məbləğində vəsait ayırıb. Bakı limanı olaraq biz də hər kəsi evdə qal aksiyasına qoşularaq özümüzün və ətrafımızdakı insanların sağlığı naminə məsuliyyətli olub evdə qalmağa çağırırıq. Son günlər sosial şəbəkələrdə Azərişıq Açıq Səhmdar Cəmiyyətinin adından saxta elanlar paylaşılır. Bu elanlar Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən yayılmayıb. Bunu Oxaz açıqlamasında Azərişıq Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Tanrıverdi Mustafayev sosial şəbəkələrdə qurum adından abonentlərə ünvanlanan müraciətə münasibət bildirərkən deyib. Onun sözlərinə görə cəmiyyətdə çaşqınlıq yaradan bu elanlar həqiqəti əks etdirmir. Bakı şəhəri Nizami və Samal rayonları ərazilərində abonentlərin nəzərinə xəbərdarlıq, istifadə olunan elektrik enerjisi borcuna görə 23.03.2020 tarixində saat 10-dan etibarən borclu abonentlərin elektrik enerji verilişi xəbərdarlıq edilmədən dayandırılacaq məzmunlu elanlara rast gəlinib. Ünvanı məlum olmayan bu elanların Azərişıq Açıq Səhmdar Cəmiyyətinə heç bir aidiyyatı yoxdur. Bu elanlar həqiqəti əks etdirmir və cəmiyyətdə çaşqınlıq yaradır. Səudiyyə Ərəbistanında Kral Salman bin Əbdüləziz Əl Səudun təlimatı ilə Riyad, Məkkə və Mədinə şəhərlərində küçəyə çıxmaq yasaqlanıb. Xəbər Qlobalın məlumatına görə, bu barədə Səudiyyə Ərəbistanı Səhiyyə Nazirliyinin mətbuat katibi Məhəmməd Əl-Əbd Əl-Əl bəyan edib. Onun sözlərinə görə, ölkəyə qonaq qismində gələn Əfqanistan vətəndaşları koronavirus səbəbindən ölüb. Bundan başqa ölkədə daha 205 nəfər də COVID-19 aşılanıb. Bununla da yoluxma sayı 676-ya yüksəlib. 19:06 saatları üçün nəzərdə tutulan karantin müddəti hələlik 21 gün müəyyən edilib. Qanunu pozanların cərimə olunacağı və həbslə cəzalandırılacağı barədə xəbərdarlıq edilib. Azərbaycan Prezidenti İlham Əliyevin rəhbərliyi altında ölkə ərazisində koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədi ilə həyata keçirilən kompleks tədbirlər çərçivəsində dövlət sərhəddindən buraxılış məntəqələrində sərhəd nəzarəti fəaliyyəti gücləndirilmiş iş rejimində həyata keçirilir. Dövlət sərhəd xidmətindən verilən məlumata görə ölkəyə daxil olan şəxsləri qarşılayan Azərbaycan sərhədçiləri dövlət sərhəddindən buraxılış məntəqələrində Nazirlər Kabineti yanında operativ qərargahın müəyyən etdiyi qaydada sanitar karantin və digər rejim tədbirlərinin həyata keçirilməsini təşkil edir və tibbi ərazi bölmələrinin idarə etmə birliyi ilə qarşılıqlı əlaqədə fəaliyyət göstərir. Bu barədə daha ətraflı məlumatı Oxaz saytından əldə edə bilərsiniz. Magistrallardan kənar olan ara və köməkçi yollardan istifadə etməklə paytaxt, Sumqayıt şəhəri və Abşeron rayonuna nəqliyyat vasitələrinin daxil olmaması üçün polis postları təşkil olunub. Bununla bağlı Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, koronavirus pandemiyası ilə mübarizədə əhalinin sağlamlığının qorunması məqsədi ilə virus infeksiyasının ölkədə yayılmasının, onun törədə biləcəyi fəsadların qarşısının alınması üçün xüsusi karantin rejimi elan edilib və bu müddət ərzində digər zəruri tədbirlərlə yanaşı xüsusi təyinatlı, o cümlədən təcili tibbi yardım, qəza bərpa, xilasedici, habelə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla Bakı şəhəri, Sumqayıt şəhəri və Abşeron rayonuna giriş-çıxış məhdudlaşdırılıb.